Məşhur opera mühəndisi, SSR-nin xalq artisti Yevgeni Nesterenko vəfat edib. Bununla bağlı Rusiya kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, mədəniyyət xadimi Viyana'da koronavirustan dünyasını dəyişib. 83 yaşlı müğənni bir müddət əvvəl ağır vəziyyətdə xəstəxanaya yerləşdirilmişdi. Qeyd edək ki, 1938-ci ildə Moskvada anadan olmuş Nesterenko ömrünün son illərini Rusiya ilə yanaşı Viyana'da yaşayıb. O, Rusiyada dəfin olunacaq.